Laçın rayonu Azərbaycanın çox gözəl düşərlərindən biridir. Dağ rayonudur. Gözəl təbiəti, gözəl insanları. 60 minəyədər Azərbaycan təşkil burda. Burda Sultanbey adı çəkildi. Oradan da Casur, Qəhrəman oldu. Laçınlar alimlərdir. Şairlerdiler, e, ziyallardılar. Ne kadar Laçın'dan Azerbaycan'ın görkemli e, e, hem ilm hem medeniyet kadimleri hem devlet kadimleri çıktı. Bu nedenle Laçın rayonu bu bakımdan hem tabiatına göre hem insanlarına göre Azerbaycan'ın en değerli köşelerinden biridir. Ki, Laçın rayonu işhaldan azad olundu. bütün Azərbaycan xalqını bu münasibətlə ürəkdən təbrik edirəm. Laçın rayonunun işğaldan azad olunması tarixi hadisədir. Ədə bir güllə atmadan biz Laçın rayonunu qaytardıq. Bütün əl ovamız bu gün oldu şad. Bitibdi nalə ağ, bitibdi fəryad. Torpaq Qabıl işğaldan olubdur Azar. Laçını görməyim, Laçınlı yanmaz. Laçın rayonu. Laçın rayonu Azərbaycanın cənub-qərbində dağlıq ərazidir. Şimaldan Kəlbəcə, şərqdən Fucalı, Şuxa və Xocalı, cənubdan Qubadlı rayonları, qərbdən isə Ermənistan Respublikası ilə həmsərhəddir. Laçın şəhərinin yerini Tağşah Fazil Simurq seçmiş və bu adı da ona özü vermişdir. Laçın rayonu 1924-cü ildə təsis edilmişdir. Rayon kimi yaranma tarixi 8 avqust 1930-cu ildir. Laçın rayonunun sahəsi 1835 kvadrat kilometr, əhalisi 80100 63 nəfər mərkəzi Laçın şəhəridir. Rayonda bir şəhər, bir qəsəbə 125 cəhəd olmuş. Laçın dedikdə onu bir dəfə görən insanın gözü qabarıqdır. İnsanı heyran edən görsəl bir mənzərə canlanır. Ulu Yaradan Laçını elə bil özü üçün, özünün mələkləri üçün yaradıb. Şantaur ərazisi çətindirsə zəngin olan bir ərazidir. Qlaçın abidələri hələ Eronustan əvvəl 1 və 2-ci minilliyə aid edilir. Azıq və Tağlar mağaraları ilə müqayisə edilə biləcək qədər dəyərli və nadir abidələrdəndir. Bu ərazidə olan abidələrin əksəriyyəti Qafqaz-Alban yaşı dövrünün yadigarlarıdır. Qəsarə kəndi ərazisində 9-cu əsrayd Ağğulan çayının sahilində yerləşən Ağğula manastırı. Qaraqışlaq kəndi ərazisində 11-ci əsrayd məscid, Əmnoğlu bir məbəd. Güləbir kəndi ərazisində bayatı ustadı Sarı Aşığın qəbri. Seyidlər kəndi ərazisində Pircahançay üstərində yerləşən məhəllədi məhralıdır. Qüçlü kənd ərazisində Həmzə Sultan sarayı, Qoşçu kənd ərazisində Torca bulaq, Mirik kənd ərazisində dəlikli çaha, Aşağı Fərəcan kənd ərazisində 10-cu əsgəid məbəd. Ədirçli kəndi ərazisində 16-cı əsrə aid olan Qaraşaqqal türbəsi və sahi. Laçın rayonunun tarixi abidələri də Erməni vəhşiliyinin qurbanına çevrilmişdir. 1992-ci il xalqımızın tarixinə ən ağır illərimizdən daxil olub. Dağlar qoynunda yerləşərək öz gözəlliyi ilə aləmin meydan oxuyan Ərdəşdə bir sir yatanlaçın 18 mayda düşmənə təslim edildi. 2020-ci ilin sonlarına doğru Azərbaycan xalqı dövlətçilik və müstəqillik tarixini möhtəşəm bir hadisə ilə şərəfləndirdi. 44 gün davam edən vətən savaşında ali baş komandan İlham Əliyevin başçılığı ilə Rəşadatlı ordumuz təcavüzkar Ermənistanı döyüş meydanında məğlub edərək işğallara son qoydu. Gəmir fəltəh zaman yetirməz bir də haqq ədalət şərəsi tarix yazan sərkərdə səndən ilham qıcanır sabit əskər sən gərdə hər və sür meydanında sən zəfər şalı Kısasız bir damla töklendi